xeyir olsun əziz tamaşaçılarım, sevimli tamaşaçılarım, dəyərli tamaşaçılarım. Ekran qarşısına xoş gəlmisiniz, sabahınız xeyirli, uğurlu olsun. İnşallah elə də olacaq, çünki bu vaxtı bizlə keçirəcəksiniz. 2 saat ərzində həm sizin üçün ifalar olacaq, həm rəqslər olacaq bugün, həm də əlbəttə ki maraqlı söhbət. Diqqətiniz bizdə olsun, istəyəlim sizinlə bərabər bir anonslar izləyək, ondan sonra isə başlayaq. Musiqi şünas Məryəm Əlibəylinin iddialı çıxışı, məşhur NM qrupu niyə dağıldı? Çoxdan defirlərdə görmədiyiniz xəyalə manaflı efrə çıxmamağının səbəblərini açıqlayacaq. Müğənni süyan elədi. Dilarə Kəzmovanın arzusu. O, nə üçün yarışmaları üst tutdu? Onu kim bəyənmir? Birazdan. Gözəl balalarımı çox sağ olsun gəldiyilərinə görə, hə? Çox sağ olun. Sizi yola salaq. Gedirsiniz, getmək istəmirlər, ay canlarım. Bir yola salaq bizim balalarımızı. Bu can bala qrupuydu, şirin şəkər balalarımız idi. Və mən istəyərdim ki, əlbəttə ki, bu can bala qrupunun sevilən bədii rəhbərləri var. Bəstəkar, musiqişünas Məryəm Əlibəyli. İstəyərdim ki, onu studiyaya dəvət edeyim. Buyurun Məryəm xanım, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz, buyurun əyləşin. Və bu gözəl güllərdə ax çiçəyimlə sizə göndərilib, buyurun. Nə gözəl, nə gözəl, çox təravətlidir. Çox sağ olun, xoş gəlmişsiniz Məryəm xanım. Xoş gününüz olsun, Zümrüt xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz Məryəm xanım? Deyirlər, qırmızı çox yaxşıyor, amma sizə yaşıl çox gözəl yaxşıyor. Çox sağ olun, çox təşəkkür edirəm. Yaxşıyıq, belə bir gündə, belə əziz gündə. İnsan, uşaqlar nə əgər işləyirsə, necə ola bilər? Hər zaman cavan və xoşbəxt məncə, hə? Bəli, iyunun birində isə bütün uşaqları hamı yada saldığına görə, xüsusi yada saldığına görə lap xoş olur. Məryəm xanım, istəyərim ki, bax, biraz həm
yaxın keçmişə qayıdacağıq. Həm də ki, əlbəttə ki, başdan ayağa sanki elə ömrünüz musiqini keçir, hə? Məryəm xanım. Sizin kimi bildiyimə görə 8 yaşından səhv eləmirəmsə, siz yaradıcılığa başlamışsınız, hə? Hə, siz mənə lap çox lap, uzaqlara apardınız. 7-ci sinifdən şeir yazmağa başlamışam, 8-ci sinifdən mahnı bəstələməyə başlamışam və həmin bu təsadüflər təsadüf edib Bülbüldə oxuduğum illərə, yəni musiqi məktəbində oxuyurdum, xüsusi təmayüllü bir məktəb idi və buradan da hər şey başladı. Amma uşaqlıqdan nəzərimdə tutmuşdum ki, mən böyüyəndə ya psixolog olacam, böyüyəndə ya jurnalist olacam. Yəni, ağlıma da gətirməzdim ki, konservatoriyaya gedəcəm, sonra musiqi şünaslıq və bəstəkarlıq dərsləri alacam. Talib elə gətirdi. Bəs kim ilk dəfə hiss elədi ki, bax, istedadınız var, 7-ci sinifə gələn, 8-ci sinifə gələn hiss eləmək? Bizim ümumiyyətlə ailəmiz çox sadə bir müəllim, injiner ailəsi olub. Amma özümüz Keçidə yaşaya-yaşaya atam və anam qərara gəliblər ki, biz hamımız şəhərdə oxuyaq. Və bizim təfəkkürümüz biraz başqa cür formalaşdı. Bacım skripka üzrə Bülbülü qutardı, sonra konservatoriyanı qutardı. Böyük qardaşım rəssamdır, Rəssamlar İttifaqının üzvüdür. Kiçik qardaşım, o da yaradıcılığı bir insandır, zərgərdir. Və nə bilim, bilmirəm, mən ümumiyyətlə niyə yaradıcı bir insan kimi formalaşdım? Əsas son illərdə bunun açarını tapdım. Çünki mənim bacı qardaşlarının arasında və mənim aramda 8 il yaş fərqi var. Onlar üçü bir-birinin ardınca dünyaya gəlirlər. Mən isə böyük məsafənə, mən tək qalırdım. Darıxdığımdan yəqin özümə qapanma gedirdi, öz dünyamı yaradırdım. Yadıma gəlir, təcrübədə olsa aynan ulduzlarla danışırdım hər zaman. Yaradıcı insanlar belə olur da, Məryəm xanım. Elə uşaqlıqdan yaratmağa başlayırlar. Məryəm xanım, çox gözəldir əslində valideynlərin övladları yönəltməsi buna, elə deyilmi? Yəni ki, məsələn, o vaxtlar doğrudan deyilərdi. Çoxun evində həm musiqi alətləri olardı, piyanino olardı və elə böyük ki, bir istək var idi ki, hər kəs musiqi məktəbinə getsin. Bilmirəm, indi hal-hazda o qayıdır. Bir ara deyəsən... Bir ara, hə, bəli, indi görürsünüz, yenidən hamı akrobatikaya qoyur uşağını, gimnastikaya qoyur musiqi. Mənim, məsəl üçün, qruplarının arasında elə uşaqlar var ki, 3, 4, 5 məşqələrlə məşğul olur. Bəli, şaxmuta gedirlər, akrobatikayla məşğul olurlar, gimnastikayla və onların arasında hətta elə uşaqlar var ki, artıq kino ulduzlara çevirirlər, seriallara çəkilirlər. Onların arasında Nərmin var, Şahanə məşhur var. Sonra demək, bədii gimnastika üzrə yığma komandasının üzvü var. Hansı ki, İslam oyunları açılışında o göydə uçan türkləri eləyən qız Nəzrin Cəfərzadə. Mənim şagirdim olub 6-7 il belə. Yəni, əlbəttə fəxr edirik. Hal-hazırdakı uşaqların arasında da bax elə uşaqlar var ki, bir çox istiqamətlərdə inkişaf edirlər. Teatrda məşğul olanlar var. Belə maraqlıdır. Mənim valideynlərim bilmirdilər ki, uzun illər bilmirdilər ki, mən şeir yazıram. Lirik şeirlər yazıram. Həmcə gizlədirim ki, atam bilsə, mən öldürər ki, bu nə şeirlər sən yazırsan. Məsələ göstərdim, Məryəm xan. Konservatoriyanın 3-cü kursunda olanda Odlar Yurdu 90 adlı böyük bir müsabiqə festival Azərbaycanda ilk dəfə keçirildi. Azərinlə orada mənim bir... Azərinlə. Sən itirəndən adlı məşhur, sonralar çox məşhur olan bir mahnımız yəni Azərinə təqdim elədiyim, ifa etməyə başladı. Bu zaman mənim artıq valideynlərim bildilər ki, bu belə ciddi musiqilər yazır. Və o zaman... O mahnı da sizin mahnınız idi. Bəli. Bu belə gözəl mahnı, çox mühür. Sağ olun. Və paralel şəhidlərə Ağlama Bakı adlı bir mahnı yazıldı. Sonra bir il keçdi, Qoydu Dəllərim adlı çox məşhur bir mahnı yazıldı. Elxan Əhədzadə oxuyurdu. O zamanlar, yəni ki, bu mahnılarla artıq mənə tanımağa başlayırdılar. Heç ağlıma gətirməzdim ki, nə vaxtsa yaradıcılığımın başqa bir istiqaməti açılacaq, böyük bir istiqaməti açılacaq ki, uşaq musiqiləri, uşaq mahnıları yaratmaq. Nədən tələbat yarandı Məryəm xanım? Nəsə bunu bir təkadın olmalıdır? Deyim sizə, bax, Xəyələ Manaflını tanıyırsınız, bacımın qızıdır. O bizim ailədə ilk nəvə idi və ilk nəvənin üstündə hamımız əsirdi və Xəyələ mənim 2 yaşında olanda artıq qucağımda oturub mahnı oxuyurdu. 2 yaşında oldu. 2 yaşında ilk mahnısını oxuyurdu. Balaca bir sadə bir mahnı bəstələmişdim, onu oxuyurdu. Mən onu da deyirdim. O vaxta qədər bəstələmirdiniz? Yox, bəstələyirdim. Ciddi musiqilər. Uşaq mahnı. Uşaq mahnısı. Onun üçün yazdım və deyirdim ki, mən Xəyaləni Azərbaycanda ilk estrada uşaq
müğənnis edəcəm. Elə də oldu. Xəyalən 5 yaşından səhv eləmirəm. 5 yaşında səhnəyə gəldi. Gözlə böyüyüm mən adlı bir yumoristik bir mahnı idi. Biraz belə məzəli mahnı idi. Beli gözlerle müdürün yanına... Gelsin. Buradadır. Kırmızı gözler istemediğinizi söyleyebilir. Vizin bir neçe DG'yi gözlerde kızartını ve şişkinliği aradan kaldırır. Görürüm ne danıştığınızı yaxşı bilirsiniz. Vizin, gözlerinizle danışın. Elin gözünde bu dəfə. Gəlir oğlunu doldurur, doldurur. Ata ilə balanın arasında müharibəni salır. Həyat yoldaşını cinayət törətməyə vadar edən qadın. Səhv eləmişəm, bağışlasın məni. Çox səhv eləmişəm. Yəni bu sevmək məsələsi deyil. Sadəcə qadına indiki halda ciddi belə təzyiq var. Təcrübəsini, ailədə yığdığı bunu heçə verməyə razı olub və buna xəsarət yetir. Bu şəkil bu əlində elə axtarır, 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 axtarır. Bugün yenə də gəlib. Bu itkiyle yaşayabilmeyen aile. Altı ölü çıktı bir heyette. Dalbadal. Müəmmalı şekilde anasını itiren övlad. Mənim axı anam yoxa çıxıbdı, niye gelmedi? Dedi, sən bəgin bilmirsən, morxdadır. Bütün bunlar elin gözünde. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ile elin gözü təqdim edir. Böhtana qurban gedən bir qadın. Mənim daha Alev adlı kızım yoxdur. Sən niyə ölmədin? Nəyə görə özünü də öldürmədin? Məni də, övladımı da ləkələmək üçün sağ qaldın? Həqiqətin ortaya çıxmasından sonra onlar təkrar bir araya gələ biləcəkmi? Məhkəmə prosesi sona çatır. Dayanın, cənablar. Günahkar o deyil, mənəm. Qəlbimin sahibi bu axşam saat 19:30-da. Bir üzü ağ, bir üzü qaradır. Əsas olan odur ki, rənglərin içində boğulmayasan. Rənglərin içində boğulanda isə nə sevgi qalır, nə də ki həyatdan zövq almaq. O həmin o bədbaxlara demək istərdim ki, mən sevməsəzə çalışın həyatda nələrsə sevəsiz, nələrsə görə həyatda zövq alasız. Bəzən heç nədən zövq almayanlar ancaq insanların əhvalını körləməklə məşğul olurlar. İstəyirəm ki, hamısının üzü mənə gülər olsun, mən də hamısını aycan deyim. Yəni, mənim moralimi pozmasın. Bəzi məşhurların dondan dona girib, kimlərinsə cibinə söz-söhbət qoyması isə hər zaman baş tutmur. Bəzi insanların bundan istifadə edib çox böyük bir qalmaqalı bizi üz-üzə gətirə bilərdir. Amma bu həyatda ola bilər. Ulduzların başqaları üçün cızdığı dırnaq arası yolun sonunda kimləri nəyin gözlədiyini heç kim təxmin belə edə bilməz. Ailə qurmağı planlaşdıran polis. Peşman olmayacağım, Kedi. Gələcək yoldaşının keçmişindən xəbərsiz olan qadın. Mən də sənin üçün... Və düz sənin toyun günü İlyam. Sevdiklərinin ölümünə səbəb olan partlayış. Oğlanın ölümündə günahkar sənsən. Məni tanımırsan. Mənim nə etdiyimi bilmirsən. Sənin yeni arvadın və qızın evə gedirlər. Katie təhlükədədir. Deməli bizi təftə eləyəm. Jeff Bridges və Tommy Lee Jones'un iştirakı ilə Alovla məhv edilmişlər. İyunun 2-si, saat 22:30-da. Böyük müğənnilərindən işləyirdik. Flora xanımla işləmişsiniz. Flora xanımla, Manana, mən bir çox məşhur ulduzların mahnıları olub ki, sözləri mənim olub. Məsəl üçün, Sabina Babayevanın oxuduğu Röya kimi, Natiq Qəzənfəroğlunun sözlərinə, musiqisində mənim sözlərim, İlqar Xəyalın Mələyim adlı məşhur mahnısının sözləri mənimdir.
Və belə bir çox bu profildə də işlər olub. Amma Xəyalədən sonra 2000-ci ildə ən məşhur qrup yarandı. Bilirsiniz ki, oğlan iki qız idi. Qrup təcrübəsi oradan yarandı. Qrupla işləmək, onların geyinməyi bilirdiniz də, fərqli geyinirdilər. Fərqli repertuarları vardı. Onlar səhnəyə çıxanda hamı onlara doğrudan da onların o uca boylarına qızdı. Gözəl oğlanlar. Dördü də uca boy, gözəl qamətləri olan, simaları olan uşaqlar idilər və biz onlarla bir disk proyekt işlədik. Yəni, biz onları nəzərdə tutmamışdıq ki, bazara, şov biznes bazarına çıxardaq, pul qazanaq, bu dördü niyyətimiz, yaradcılıq, insanlara zövq vermək və bundan sonra artıq xəyalə bölünür. 2000-ci ildən 2005-ci ildə qədər, 2006-ya qədər. Amma 2004-də artıq mən xəyalə böyümüşdü, uşaqlar üçün darıxırdım, uşaq mövzusuna yenidən toxunmaq üçün. Canbala adlı bir məşhur qrupu yaratdıq. O uşaqlar da indi böyüyüblər. İlkin o mərhələdə seçilən uşaqlar artıq 21, 20, 19, 17 yaşında gənclərdilər və hər əsri də öz yolunu tutub gedir. Məlum xanım, davam edəcək, amma mən istəyərdim ki, NM qrupundan olan görüntülərimiz var. Darıxıram sənin üçün, ay sevgilim, bil sən necə, darıxıram sənin üçün. Səhər axşam, gündüz gecə, darıxıram sənin üçün. Darıxıram divanədə, şama həsrət pərvanədə, bu hicrana dözmək. Doğrudan fərqli bir qrupuydu, gözəl bir qrupuydu. 5 il sürdü həyatlar. Bəs indi o uşaqlar haradadır? Belə deyək də, bu dörd insanın dördü də mənim üçün əziz olaraq qalıblar. Onların üçü ilə əlaqəm var, uzaqdan uzağa. Qızlar arada bir zəngləşirdilər, anarı görürdük, orada burada danışırdıq. Dördü də ailə qruplar, çox adam bizdən onlar haqqında məlumat alırlar, soruşurlar. Dördü də ailə qrup, dördünün də, səhv eləmirəmsə, dördünün də evladı var. Qızlardan biri Azərbaycanda yaşamır, səhv eləmirəmsə, elə işitmişdim. Və sevinirəm ki, həqiqətən də seçim etdiyimiz uşaqlar indi yaradıcılıqla məşğul olmasalar da, düz seçdiyimiz insanlar olub ki, həyatda öz yerlərini tapıblar. Heç kim o yollarını azmıyor. Hamısı yaxşı bir istiqamətdə həyatlarını qurublar. Xoşbəxt olsunlar. Və Canbala qrupundan 2005-ci ildən başlamışsa. Amma 2004-cü ildən. Bir neçə dəfə dəyişib, hə? Uşaqlar yoxsa necə? Birinci heyət 8-9 il fəaliyyət göstərdi. Sonra onlar yeni yetməli dövrünə çatdıqda problemlər başladı. İnsta hazırlıq, oğlanlarda o yeni yetməli kompleksləri, nə bilinə, arada gəlməyə deyirdilər ki, bizi küçədə görəndə Canbala deyirlər. Ondan qıcıqlanırdılar. Mən sonra onlara baş saldım ki, siz fəxr eləyin, bu sizin portfolyonuzdur, bu sizin həyatınızdır. Fərqli bir, heç bir uşağa belə bir məşhurluq, belə bir maraqlı qrupda olmaq, həqiqətən də doğrudan da aşağı təbəqədən, yuxarı təbəqədən, ziyalıdan tutmuş ən adi insana kimi bu uşaqları tanıyırdılar. Küçədə biz gedəmirdik. Necə NM-i tanıyırdılar, o cürədə Canbalanı tanıyırdılar. Sonra onlar o period keçdi, onlar anladılar. Artıq özdə hərdən görürəm Canbaladan bir üz mənim oğlumdur. Tural arada görürəm köhnə lentlər axtarır, tapır, qoyur. Nostalji hisslər. Burada belə eləyirdik, burada bu bundan küsmüşdü. Burada bunun saçını dartmışdıq. Bütün bu şeyləri yada salır. Görürəm ki, artıq fəxr eləyir və hansı gözəl bir işlə məşğul olduğunu dərk eləyir. Eləcə də obru uşaqlar bilirəm ki, hamısına əlaqəm var. Züleyxa ilə də, Ceyran ilə də, Kənan ilə də, Kənan ilə Tural dostluqlarını davam elətdirirlər. Valideynlər əlaqə saxlayırıq. Mən haradasa çox xoşbəxtəm ki, həqiqətən də həmişə yaxşı bir işlərlə məşğul olmuşuq. Doğrudur, Məryəm xanım. Düzgün yolda olmuşuq və sənət elə budur. Doğrudur. Sənət odur ki, gördüyün işlər həyatda qalsın və xatirələrə çevrilirsə də yaxşı tərəfdən yad olunsunlar. Doğrudur. Məryəm xanım, davam eləyəcək, amma Canbala qrupundan savayda başqadır. Başqa bir qrupumuz da bugün bizim verilişimizə qonağıdır. Gülən notlar, elə deyilmi? Bəli. İstəyərdim ki, onlar da gəlsinlər, gözəl ifalarını eləsinlər. Buyursun.
qonaqlarımız Gülən Otlar. Çox sağ olsun. Təşəkkür edirik. Sizi də yola salaq. Çox sağ olun gəldiyinizə görə uşaqlar. Bayramınız mübarək olsun. Sağ olun. Maşallah çox şirindilər, çox gözəldilər. Allah qorusun. Mənim xanım, uşaqlarla işləmək gözəldir. Adamın əhvalını dəyişir. Mənə çoxla sual verirlər ki, uşaqlarla işləmək çox çətindir. Deyirəm, yox, uşaqlarla işləmək çox çətindir. Valideynlərlə işləmək çox çətindir. Valideynlərlə, suallar çox olur. Suallar çox olur, yarancılıqlar çox olur. Amma ümumiyyətlə, işimizi qurmuşuq. Valideynlər də artıq mənim dostlarıma çevriliblər. Onların ataları da, anaları da, hamısı bilirlər ki, mənim xasiyyətimi də bilirlər. Bilirlər ki, işə ciddiyyətim və mehribancılığım nə qədərdir və ona görə demək olar ki, biz birbirimizi çox gözəl başa düşürük. Yeni insanlar gələndə onlar da işin strukturu ilə başa salırıq ki, bizə mani olmasınlar ki, kömək eləsinlər. Amma ümumilikdə qrupların işi gedərkən çox təmiz, düzgün atmosfer var. Və ona görə də uşaqlar həvəsdən dərslərə gəlirlər. Ona görə düzdür, çətinliklərimiz də var, maddi çətinliklərimiz də var. Səhnə kostyumlarımızı istədiyimiz kimi qədərincə edə bilmirik. Nə bilim, repertuarımızı bacardıqca zəngin olsa da yenə də çətinliklərimiz var. Amma artıq bu çətinliyə dəyişmişik. Mən bir şey demək istəyirəm. Çox istəyərdim ki, bəzən görür ki, uşaqlar böyük mahnılar oxuyurlar. Böyük, nə bilim, yaşlarına uyğun olmayan mahnılar. Amma əslində, bilmirəm, çox gözəl mahnılarımız var, elə deyilmi, Məryəm xanım? Bəstəkar mahnılarımız var uşaqlarımız üçün. Əlbəttə, sizə bir şey deyim ki, köhnə zamanlarda həqiqətən də uşaqlar üçün bir dəstə, bir kütlə uşaq mahnıları yazılıb və ən çox da bunun üzərində zəhməti olan Allah rəhmət eləsin Oqtay Zülfüqarov olub və o nəsildən sonra daha çox özünü uşaq musiqisinə həsr edən, uşaq mahnılarına həsr edən mən olmuşam. Və bundan da könlüm çox şaddır. Sadəcə mən ilk gündən onu özüm üçün belə deyək də qayda qoydum ki, bizim repertuarımızda, uşaqlarla işləyiriksə repertuarımızda böyük mövzulu mahnılar ola bilməz. Elə də olmalıdır. Amma elə mahnılarımız var ki, bir çox mahnılarımızda vətən, bayraq, şəhərin gözəlləşməsi, bizim bütün o vətənlə bağlı atributlar var. Bax, onları biz qeyd eləməyə çox çalışırıq. Fəsillərlə uyğun mahnılarımız olur. Uşaq mövzulu, görürsünüz, hal-hazırda Dovşan haqqında uşaqlar mahnı oxudular. Hətta onlar utanmırdılar ki, böyüklər də utanmırlar ki, o Dovşan mövzusunu oxudular. Niyə? Çünki Dovşan gedir bostana. Orada o qədər banır, düşür ki, yuxu tutur, onu yuxuda görür canavar. Canavar bunun kələmlərini yiyir. Durur ayağa, deyir ki, ay uşaqlar, tutun onu, bu yolunu azıb, gəlin onu məhkəməyə verir, mənim kələmlərimi yiyir. Dovşan o qədər görməmişdi ki, Ali Qarik bir mahnında, o qədər görməmişdi ki, başa düşmür ki, eləsə isə səni yiyər də, kələmi niyə yiyir ki? Uşaqlar bunu, o yumur var, oradakı o yüngülvari, agresiya var, tutun onu, onu o qədər həvəsinə oxuyurlar ki, mən də hər zaman bu istiqamətdə düşünürəm, nə mövzu tapım, nə mövzu tapım və düşünürəm ki, bir çox tamaşaçılar, uşaqlar da böyüklər də sevindirə bilirik. Əlbəttə ki. Məryəm xanım, Canbaladan danışdıq, Gülən Otlardan danışdıq və bayaq da siz qeyd elədiniz ki, sizin ən böyük, belə deyək, əsəriniz bu Xəyali xandı, elə deyilmi? Yəni ki, onunla çox uzun zaman işləmişsiniz və ilk yazmağı elə mahnılar, uşaq mahnılar Xəyali xanım üçün başlamış, elə deyilmi? Bəli. Mən istəyərdim ki, elə Xəyali xanımla danışdıq, çoxdan da onu görmürük. Mənim üçün də sürpriz oldu bugünkü görüş. Bəli, çox darıxmışıq onun üçün. İstəyərdim ki, Xəyali manaflını studiyaya dəvət edirəm. Buyursun Xəyali xanım. Thank you.
yapma. Alay lay. Şipşirin yuhular. Uyusun duygular. Az kalır. Alay lay. Başka bir dünyada. Konağın ruhlara. Güzel güller sizədir. Orada zəhmət olsun əyləşirik. Təşəkkür. Futbol bir anda. Zövq al. Pepsi. Hətta yüngülvari yemək belə diareyə səbəb ola bilər. Ən yersiz anda bağırsaqlarınız həyəcan siqnalı çala bilər. Diareya vaxtı bağırsaqlar qıcıqlanır və qəza rejimində işləyir. İmodium qəbul edin. İmodium bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Sonsuzluq kimi bir çox problemə gətirən ümumi halsızlıq, yorğunluq, ürək döyüntülərinin artması, yuxu pozğunluğu və s. əlamətlərdən özünü biruzə verən zəhərli zob. Ümumiyyətlə, qalxana bənzər vəzi xəstəliklərindən əziyyət çəkənlər. Diqqət, diqqət! Əhali arasında geniş yayılmasına görə endokrin xəstəliklər digər xəstəliklər arasında ikinci yerdə dayanır. Məhz bunu nəzər alaraq, Gürcüstanın aparıcı klinikalarından olan M-Medicinin yüksək ixtisaslı həkimləri yaşamaq gözəldir də olacaq.
Qonaqlarımız endokrinoloq Marit Sqvrevashvili və patoistoloq Yekaterina Barabade sizi maraqlandıran bütün sualları cavablandıracaq. Verilişdən dərhal sonra ödənişsiz müayinələr olacaq. Vaxt itirmədən 055 475 5505-ə qaynar xəttimizə zəng vuraraq qeydiyyata düşün. Qaqaş, ən can o, yaramağın sən. Bağışla da ən səhv gəlmiş o. Ha, bu vəziyyətdə trasa çıxmısınız. Ha, mən trasa pis vəziyyətdən çıxmışam. Hey, nəzdə ağzı, onda açın bilə. Mən trasa çıxan oğlanlardan böyül ama. Ən boksun şərtləyinəsi danışın. Yələcək, yələcək. Artıq əsli çöpətdə olmasın da. Olmaz, olmaz. Şişə sözdə işlənməsin. Bir de şöyle bir şart var. Hele şeyle olmaz. Ne o? Biz şerikler olayız. Şerikler kabağında hiç yetmeyemez. Bilmem. Bu dəfə bəstəkar müğənni Hacı Nazimin qapısını döydük. Şov biznesdə dost yoxdur. Fikrinə sənətçinin münasibəti. Kim ki deyir dost yoxdur, istər bu sahədə, ümumiyyətlə dünyada, deməli o insan özü dost ola bilmir. Heç ya da bilmir ki, dostluq nə deməkdir. Emil Bədəlov niyə çəkiliş məkanını tərk etdi? Üzürsəm, deyiləsi bir məsələ deyil. Yəni, nə barədə deyiləsi? Efirə deyiləsi məsələ deyil. Əməkdar artist Röya ilə aralarında nədən inciliyi düşüb? Danışmırdıq, ona görə danışmırdıq ki, danışsaydıq problem olardı. Bəstəkarlar yaxşı mahnı yazmır deyə müğənniyə nə cavab verdi? Mən Mənzura xanım gedib qapıda... Yəni yaxşı mahnılar var. Çapı baxa flash kartdan o mahnı verə bilmərəm. Bu bazar saat 11-də ev gördü də. Lazım deyil, Beşo, öldürmə. Yox, Beşo, lazım deyil. Bu dəfə düşmənlər daha çoxdur. Buna baxmayaraq, o tək döyüşməlidir. Sağ qalmaq uğrunda mübarizənin davamı. Raid 2 bu axşam saat 22:30-da. Çoxdan da sizi görmürük. İndi gördünüz. Necə dişləriniz? Şükür Allah. Sən hər şey yaxşıdır. Yaxşı olsun. Xəyalə Noruz bayramda anadan olub. Martın 19-u çəkər. Bura kimi ildə bir dəvə görürküm. Koçsuz. Mən balıqam. Hə, balıqsız. Ona görə ildə bir dəvə görürküm şəkər bura kimi. Elə onun daha yaxşı olurdu. Xəyalə xanımı, mən düşünürəm ki, doğru uşaqlıq illərimizdən elə... Bəlkə də yaşımızda eynidir, bilmirəm, bəlkə mən sizlə böyüyəm. Amma yəni, xəyələrini hər zaman efirdə görürdük, elə ki, bizimlə bərabər böyüyürdü. Və doğrudan da 7-17 müsabiqəsində həm də qalibi oldunuz, tamaşaçılar sizi daha çox sevdi. Xəylə, bax, həyatınızda nələr dəyişdi o vaxtlardan sonra? 5 yaşında səhnədə olmaq. Yəni, belə deyim də, yaşımdan heç vaxt utanmıram. Əksinə fəxr edirəm, çünki yaşımla bərabər mənim efir və səhnə stajım var. Və 26 biraz da 26 illik sənətimdə və bu sənət karyera dönəmində çox şey dəyişib. Çox şey dəyişib. Bu son 5 ildə daha çox şeylər dəyişib. Mən biraz özümdə böyüməyimi hiss edirəm. Əvvəllər hiss eləmirdim. Son 3-5 ildə böyüdüyümü hiss edirəm. Nəyə bağlı görəsən bu? Valla bilmirəm. Bəlkəm biraz dünyam böyüyüb, bəlkəm balacalaşıb, bilmirəm. Mən böyümüşəm, onu hiss eləyirəm. Əvvəllər hiss eləmirdim, heç cür. Yəni, özümü, hərdən indi də olur. Yəni, uşaqlıq tutur, şıltaqlıq tutur. Birdən yadıma çıxır ki, axı, mənim deyəsən, yaşım o yaş deyil artıq. Mən başqa cürəm. Yox, hər bir insanın onsuda içində uşaqlıq var. Amma mənim qədər biraz aşırı olur. Mənim özüm də içində ruhən uşaqlıq var, gəncliyi var. Yəni, yaracı insanlara məxsus bir şeydir. Və çox qəribədir, xəyalə danışır. Mənə çox qəribə gəlir onunla bir studiyanı paylaşmaq.
Təsəvvür edin ki, balaca olanda dartıb əlindən ora bura apardım, saçını düzəldirdim, köynəyini düzəldirdim, dirim səhnəyə çıxanda, panoqram qırılanda heç nədən narahat olma, ürəkli ol. O da belə qulasırdı. İndi o danışır, mən ona baxıram ki, artıq o nələrsə danışır ki, kimlərsə nə söyrənsin, mən də ona qulasırdım. Maraqlıdır. Fərqli bir duyğudur ki, böyütdüyün bir... ona sənət əsəri demək olarsa, sənət əsəri artıq sənin yanında oturub belə ağıllı-ağıllı böyük-böyük danışır. Maraqlıdır. Məsələn ki, bir qayda Xəyli xanım 7-17-yə, hə? Görüntülərimiz olmalıdır bizim, buyurun. Ona da bak, bütün hərəkətlər bir-bir öyrədirdi ki, belə elə, belə elə, belə elə. Çay şövbsiz. Neçə yaşınız idi burada? Orada artıq finallar idi. 6-7 yaşım vardı. 7-8 arası idi artıq. Necə böyük səhnə idi əslində? Orada bu müsabiqədən başqa vaxtı yox idi deyəsən, belə böyük müsabiqə. Bu televiziya müsabiqəsi idi. Televiziya müsabiqəsi idi, amma orada müsiflər heyəti vardı və böyük giqantlar var idi orada. Onların qarşısında orada, sənət insanları vardı, çox televiziyanın məşhur rejissorları vardı. Allah rəhmət eləsin, Nazim Abbas var idi. Nazim Abbasdan tutmuş sənətdə baba Vəzroğlu, Allah canı sağ versin. Bu insanlar qiymət verdilər, bəli. Rima Məmmədova var idi, xoreografiya məktəbinin direktoru idi, rəhmətlik. Allah rəhmət eləsin. Sonra çox adam var, Vaqif Qərazadənin özü ən gənclərdən, yəni nə mənada gənc, biz uşaq idik. Yəni o dövrünün gənclərindən idi, yəni... Xəyli xanım, bax, müğənni kimi sənətdə idiniz, verilişlər aparırdınız bir ara, sonra birdən-birə yox, görünməkdik. Peydə olub itmək, belə deyək də, liniyam, cığırım yoxdur. Mən hər zaman hərdən az-az, biraz-biraz görünmüşəm. Həmişə belə olub, yəni kariyeramın ilk günündən belə olub. Bu son dövrlərdə daha çox belə bir şey deyim də, mən çox vaxtı... İmtina eləyirəm efirlərdə. Niyə? Mövzu uyğun deyilsə, qonaqların peşələri bir-birinə uyğun deyilsə və o efirdə mən ancaq yeməkdən, xəstəliklərdən, nə bilim, sosial problemlərdən, nə bilim, siyasi problemlərdən danışacağamsa, mənim orada nə işim var? Amma elə verişlər var axı orada, ancaq musiqidə danışılır. Var, bəli. Onlardan dəvət alanda, musiqidən danışılanda belə yenə də intriqa məsələləri olanda və yaxud da hansısa bir sətiraltı söhbətlər hiss eləyəndə ki, olacaq, mən yenə də xətirə dəyməmək şərt ilə, çünki bütün televiziya sahəsində olan hər kəs dost tanışdır. İnciməmək şərt ilə mən sadəcə öz imtimamı bildirirəm. Amma biləndə ki, qonaqlar, mövzu, söhbət, musiqi, ən azı mən orada bir neçə mahnı ifa edəcəmsə, doya-doya söhbət eləyəcəmsə və çoxdan da görmədiyim efir televiziya dostlarımı görəcəmsə, sevə-sevə gedirəm. Ona görə bəlkəm də mənim efirdə görünməyim biraz bu səpqidən, yəni az görünürəm. Xəyli xanım, başqa işiniz var, başqa işlə məşğul olursunuz? Biznes işiniz var. Zaman-zaman xırda-xırda işlərlə məşğul olmuşam. Maraqlı gəlib deyə, biraz baş qatmaq üçün, həm özümü hansısa bir sahələrdə sınamaq üçün, həvəsli olduğuma görə. Bir neçə mini restoran işində olmuşam. Özümün öz balaca bir kafeşkam var idi ki, dostlar, tanışlar yenə də gəlirdilər, dincəlirdilər, amma o işləri bitirmişəm. Bitirmişsiniz? Bitirmişəm, hə. Müəyyən səbəblər var idi, amma... Yayın gələnlər hamısı deyir ki, qonaq eləyir. Yox, əksinə. Sağ olsunlar, bütün gələnlər sağ olsunlar. Məni görməyə gələnlər, müsahibəyə gəlirdilər, çəkilişlərə, verilişlər üçün çəkiliş məkanı yaradırdım, misal üçün, kollegalarıma. Onlar gəlib çəkilişlər eləyirdilər mənim məkanımda. Sonra hal-hazırda yaxın bir dostlarımın reklam şirkətində əməkdaşlıq edirik, dostluq eləyirik. Həm iş, həm dostluq. Və bu, yəni, reklam xarakteri olmasın deyə demirəm, olsun deyə demirəm. Biz artıq 10 ildə onlardan işləyirik. Xəyallarını bugün harada görmək istəyərdiniz?
Təbii ki, arzular böyüdü, arzudan da arzu doğur. Mən çox istəyərdim ki, xəyalim potensialına görə, bacarına görə, vaxt olub ki, məsəl üçün, o Crazy Show qrupu ilə bir yerdə İnan Sabahları adlı bir klip çəkilib, orada onlarla bərabər profesionalcasına bir ay məşq etdiyidən sonra səhnəyə çıxıb. Yəni, onun bir çox potensial qüvvələri var ki, səhnədə çox zirvələrdə ola bilər. Ən azı Azərbaycanı ən kiçik, belə deyək, Azərbaycanın Eurovision'da təqdim edə bilər fərqli başqa imicinə. Sadəcə onun üçün maraqlı dairələr maraqlanmalılar. Amma bir şey də var da, bax siz deyirsiniz ki, məsələn, Xəyalə xanımın potensialında o qədər şeylər var ki, yəni o sadəcə onu təqdim eləməyib. Bəlkə təqdim eləmək lazımdır Xəyalə, bəlkə elə bu, bax, hər verişi seçib getməyiniz, hər yeri getməməyiniz, mənə gəlir hərdən biraz küskünlüyünüz də var. Yəni ki, bax, bunlar... Ərəsindən biraz-biraz var. Zürmüt xanım, hər şey maddiyyata bağlıdır. Əgər finans işləri həll olunsa, həqiqətən də bir dayaq, dəstək duran ciddi təşkilatlar, şirkətlər olsa, çox böyük işlər görmək olar. Əfsuslar olsun ki, xəyalə toy biznesində deyil. Getmirsiniz, eş eləyirlər, getmir Xəyalə xanım. Heç vaxt getməyib. Getmişəm. Dəvətlər olanda, hə? Amma yəni, sırf o işin reklamına işləmək, çalışmaq. Toy üçün çalışmaq, dəstə, toy idarə eləmək, show proqramda və yaxud hansı banketlərdə idarə. Yəni, bu səpqiyə getməmişəm, bu liniyə getməmişəm. Xəyalə özünü bir sənəcə kamerini müğənniz siyasində görür. Mən səhnə sevirəm, səhnəni istəyirəm. Səhnədən aldığım enerjini başqa heç yerdən ala bilmirəm. Mən canlı efirdən aldığım enerjini heç yerdən ala bilmirəm. Çünki kameraya baxdıqda və yaxud da zala çıxdıqda kütlədən gələn o böyük bir enerji axını var ha. O mənə illərimi artırır. O mənim o cavanlığıma, necə baş salım, məsələ? Sizi yaşadır. Yaşadır. Ona görə mən... Toyda gedib və yaxud da düz deyə toy gedən mənlər var, yaşayırlar, ondan ailə saxlayırlar. Bəli, mən o başa çıxıram. Amma heç cür onu mən özümə qəbul eləyə bilmirəm. Bacarmıram. Gedirəm, olmur. Dost tanış, kimsə xayiş eləyir, kimsə hansı mahnımı istəyir, kimsə haradasa məni görmək istəyir. Gedirəm yenə də. Amma o mənlik deyil. Mən sənətlə pul qazana bilmirəm. Bəlkə bunun Məryəm xanımla da asılı bir şeydir. Çünki sizdən Məryəm xanım o qədər düzgün doğru yolu göstəribsiniz ki, başqa cürdə eləmirəm. Mən ümumiyyətlə tək xəyalə ilə yox, NM qrupu ilə də işlədiyi də, qruplarımla da işlədiyi də, hər zaman bu tərəfdən yaxınlaşanım. Mən yaradıcı insanam, yaradıcı yanaşmışam və yaradıcılıq öyrətmişəm uşaqlara. Mən orada o digər, mən necə eləyim ki, bunlardan pul qazamca, bu olmayıb mənim düşüncəmdə. Bu da bu xətlən belə də mənə nəsil olaraq ötürülüb. Ona görə mənim də ruhum belə gedir. Bilmirəm, bu əslində səhvdir indiki zaman üçün. Əslində əsli budur, belə olmalıdır. Zəmanı üçün bu böyük bir səhv idi vaxtında, amma o dövrdə belə deyildi indiki kimi. İndi gənc ifaçılarımız çoxdur, məşhur ifaçılar çox səhnədə, bəlkə də sizdən başlayanlar idi. Var, başlayanlarımız var. Bəlkə sizdən başlayanlar sizdən sonra gəliblər. İndi bax, onları görürsünüz, seçdiyiniz onların arasında var mı, bəyəndikləriniz var mı? Var, var, əlbəttə ki, var, dinlədiklərim də var, digər yerdə onları təriflədiklərim də var. Bəyənməyib də hörmətlə, necə deyim, yanaşdığım da var, yəni hər kəsin bir yolu var, hər kəsin bir cığırı var. Kim necə bacarır, elə də gedir. Halal da olsun. Bizlə başlayanlar, mənlə başlayanlar, yəni statusları fərqli olanlar da var. Mənim kimi ortada itənlər və yaxud da ortada gəzənlər də var. Baxır da, yəni mənim üçün heç kimə nə paxıllıq, nə laqeyddir. Yəni, heç bir hissim yoxdur. Əksinə, mən çox sevinirəm. Hər kəs özünə bir cığır tapıb gedə bilirsə, halal olsun. Bəs siz cığırınızı tapıla bilmirsiniz? Mənim cığırım var, mən prosta sadəcə olaraq belə əstə-əstə getirəm də başımı salmışam aşağı. Heç ki, mən mani olmayam. Sizə bir nümunə çəkim. Gözə girməyə gedirəm. Bir nümunə çəkmək istəyirəm. Noğullar qrupum var idi, içində kiçik oğlum Fatih oxuyurdu. Böyüdülər, qrup dağıldı və o solo karyerasında bir-iki nümunə başladıq işləməyə. Bala Türk Vizyonda İstanbulda iştirak elədi və gördüm, onun çox böyük səs diapazonu var. Yeni yetməlik dövrünə çatmışdı, dedim, indi oxumaq olmaz deyən. Və qayıtdım ki,
dedim sənin çox gözəl səsin var, çox böyük diapazonlu, çox belə həcmli səsin var, uporlu səsin var. Sən müğənnə olmaq istəyirsən, mən qayıt ki, mən oxumaq istəyərəm, müğənnə olmaq istəyərəm, amma tək Azərbaycan səviyyəsində yox, dünya miqyası. Dedim ki, hələ dünya miqyasını qoyaq bir yana, çox gözəl, əla iddiadır. Amma Azərbaycan özündə belə fəaliyyət göstərmək üçün yırtıcı olmaq lazımdır. Sən əgər mütəmadə üzərində işləyib və bütün Azərbaycanda şov biznesinə ilə çörək pulu qazanır, toylarla, əsas bununla qazanır. Əgər sən toy biznesinə girməyəcəksin, indi əfsuslar ki, bizdə belədir, nə vaxtsa bilirəm Azərbaycanda bu baxımdan da hər şey yoluna qoyulacaq, mütləq qoyulacaq. Yəni yüksək səviyyədə, dünya səviyyəsindəki proyektlərə qol çəkərək müğənnilər öz pullarını qazanacaqlar və sonra yenidən yaradıcılığına həmin pulları xərcləyəcəklər. Amma hələ ki, nə qədər ki budur, axına düşüb gediriksə, sən əgər bu biznesə gedəcəksənsə, bu işlərdə olacaqsansa, sən istədiyin müğənnilik fəaliyyəti və həyata keçirə biləcəksənsə, biləcəksən. Əgər bunu etməyəcəksənsə, çəkil bir kənarda deyən, səni dalımca sürmək fikrim yoxdur. Yəni, açıq söhbət elədik. Həmin şey xəyaliyyə dairdir. Əgər, mən ona da demişdim, əgər sən toy biznesinə girəcəksənsə, onda istədiyin digər şeylərdə həyata keçirə biləcəksən. Yəni, biz sənə lazım olan qədər da ardımızca daşıdıq, gətirdik, qoyduq, formalaşdırdıq və bir də gördüm ki, gözəl bir müğənnə olmuşam. Ardını inkişaf üçün, kliplər çəkmək üçün, solo konsertlər vermək üçün, yeni repertuar hazırlamaq üçün mütləq biznes lazımdır, pul lazımdır və bunun üçün də sən toy biznesində olmalısın. Bu olacaqsa, sən istədiyin kimi fəaliyyət göstərə biləcəksən, yox, yerində sayacaqsan və yaxud da belə kulturnu, mədəni surətdə çıxacaqsan, arada bir görünəcəksən, nəsə bir nümunə göstərib çəkiləcəksən kənara, elə də oldu. Bəli. Məryəm xanım, Xəylə xanım, gəlin sizdən soruşaq, nələr istəyirsiniz özünüz üçün? Nələr istəyirsiniz? Nələr eləmək istəyirsiniz? Nələr eləyəcəksiniz? Nə fikirləşirsiniz? Eləyəcəksiniz, sonra mən deyərəm. Eləyəcəksiniz, baba yerinə düşdü. Belə deyim də, yeni yetməli uşaqlıq və gənclik dövrümün demək olar ki, sonuna gəlib çatıram və artıq üçüncü onurluyu addımlamışam da belə deyək. Avropa standartlarına uyğun dünyada yeganə olan müalicəvi naftalan nefti və unikal müalicəvi naftalan günəşi 100 illik tarixi olan Kroş şəhəri naftalanda yerləşən sehirli naftalan müalicə mərkəzi 350-400 nəfərə kimi pasiyentlərə 1 və 2 nəfərli eləcə də lüks otaqlar təklif edir. Bütün otaqlar televizor, soyuducu, sanitar qovşaq və internetlə təmin olunub. Müalicə mərkəzində eko, ultrasəs müayinə, laboratoriya, fizioterapiya, müalicə diagnostik otaqları fəaliyyət göstərir. Sehirli naftalanda naftalan vannası, masaj, parafin, hidrokolon terapiya, ozon terapiya, traksiya, limfadrenaj, serogen və başqa müalicələr tətbiq olunur. Ünvan, Naftalan şəhəri, İmadəddin Nəsimi küçəsi 5. Kəpəz əfəm, dində, hisset, arzula. Kəpəz əfəm, hər zaman sizinlə. Kəpəz əfəm. Arxanın mübahisələrə səbəb olan məktubunda nələr yazıldığını hər kəs biləcək. Və bunu sənə deyə bilmədiyim üçün üzgünəm. Əlsənə iddiamları qəbul eləmədi. Mənim zövqümdə deyirsən ki, mən sən istəyəm. Orxan keçmiş sevgilisinə səsləndi. Mən səndən xaş edirəm. Əgər mümkünsə, əgər gələndirsənsə, gələk. Talih Yarmadanın sahibinə Hədə Qorxu gəldi. Qarşılıqlı olacaq. Qarşılıqlı nəyə yenir? Pulumu kəsəcəksən? Yox. Bəs nə yenəcəksən? Mən demirəm ki, pul kəsəcəm. Bəs nə yenəcəksən? Qarşılığı nə olacaq? Bütün bunlar axşam 21:15-də ARD-də. Həqiqəti qızıl tərəzisində ölçüb, eyhamlı və ironiyalı fikirlər səsləndirən Pərvin Lətifov kimləri hədəf aldı? İnsanı yaşamağını, yatmağını, durmağını, gözəl həyat keçirməyinə mani olan bir şeylər. Bıraxın həyata axarına, işinizlə məşğul olun. Çoxlarının illərdir gözlədiyi, ancaq əldə edə bilmədiyini Elariz Məmmədoğlu nəhayət ki, qazandı. Mən Azərbaycanı tərk edirəm. Sevinənlər də var, sevinməyənlər də var. Mən sevinənlərə də, sevinməyənlərə də uğur arzulayıram.
sözlə döyüşə çıxıb. Qarşısındakını kəlmələri ilə susturmağı bacaran meyxanacı Pərviz Bülbülə kimlərdən çəkinir? Hamının Allah canı sağ olsun, hamı da qəşəng meyxana deyir mənim həmkarlarım, ətrafımda olanlar. Çəkindiyim yox. Çəkindiyim meyxana deyə bilməyəndir. Böhtana qurban gedən bir qadın. Mənim daha Alev adlı kızım yoxdur. Sən niyə ölmədin? Nəyə görə özünü də öldürmədin? Məni də, övladımı da ləkələmək üçün sağ qaldın? Həqiqətin ortaya çıxmasından sonra onlar təkrar bir araya gələ biləcəkmi? Məhkəmə prosesi sona çatır. Dayanın, cənablar. Günahkar o deyil, mənəm. Qəlbimin sahibi bu axşam saat 19:30-da. Varlı olmaq üçün gəldikləri İstanbul. Bu İstanbulun daşı torpağı qızıldır. Nə de bilmirsən, onun körpüsünü də satın almaq mümkündür. Mən bütün İstanbulu gəzməli deyiləm ki. Sənin bu ünvanın səhvdir, qardaş, səhvdir. Sən nə danışırsan? Bank qurmağa çalışan ər arvad bunu bacaracaqmı? Allah səndən razı olsun, Rəşid ağa. Həyatda nə istəyin var, hamısını yerinə yetirdin. Şalvar Bank, iyunun 2-si, saat 19:30-da. Çox böyük dəyişikliklər olacaq. Bu üzərində artıq bir neçə vaxtdır ki, iş gedir. Bu həm görünüş, həm ola bilər bir az xarakterimdə vizual olaraq da dəyişikliklər olsun. Çünki imic deyəndə bu saçla, makyajla bitmir. Bu hər şey yəni tamamlanmalıdır. Ona görə də imic baxımından böyük bir dəyişikliklər gözlənilir. Bəlkə də bugünkü efir mənim sonuncu köhnə imicimdə olan bir şeydir. Hə, belə maraqlı da gəldi, düşdü üst-üstə. Mən düşünürdüm ki, yəni birdən olacaq. Yəni bunun anonsumu və yaxud da hansısa bir axırıncı çıxışımı ki, olmayacaq. Hələ öz ramkasından çıxmaq fikrinə düşüb. Hə, mən ola bilər ki, dəhşətli dərəcədə çıxa bilərəm. Yəni kimsə zəhləsi də gedə bilər məndən, kimsə mənə nifrət də eləyə bilər, kimsə məni söyədə bilər ki, sən niyə belə eldin, sən belə deyildin, sən niyə belə dəyişdin, o şeylərə can özümü hazırlamışam artıq. Aa, maraqlıdır. Çox möhtəşəm qayıdış. Qayıdış deməzdim, sadəcə olaraq yenilənmə etapı. Çünki bu artıq musiqilərdə də təsir olacaq, mövzularda da təsir olacaq. Mənim öz dünyamda da, yəni öz daxili dünyamda da təsiri var artıq. Birinci oxuduğum mahnı artıq o anonslardan biri idi. Biraz fəlsəfi, biraz kosmik, biraz fərqli. Yeri gəlmişkən sözləri Məryəm xanımdır. Təşəkkür. Sözləri. Həmişə mən Məryəm xanımın mahnılarını oxumuşam sözləri ilə bərabər, amma son 6-7 ildir ki biz musiqi baxımından işləmirik bir yerdə, əsasən sözlərlə işləyirik. Və bu oxuduğum yeni mahnı idi. İlk dəfə idi səslənirdi. Sözləri Məryəm xanım idi. Eksklüziv demək sevmirəm o sözü, amma yeni mahnıdır. Növbəti oxuyacağım mahnı da yeni mahnı olacaq, amma sözləri mənim hamın deyil. Və elə mənim bu dəyişiklik etaplarım başlayacaq. Ola bilər çox adamı şoka salım, ola bilər fərqli olsun. Yəni kiməsə maraqlı gəlsin, kiməsə qəribə, qeyri-adi gəlsin, amma dəyişməyə qərar vermişəm. Yəqin ki, bu saçlarla bağlı olmayacaq. Bu hər şeylə bağlıdır. Hər şeylə bağlıdır. Hər şeylə bağlıdır dedim. Mənim hətta xarakterimdə də dəyişikliklər ola bilər. Mənim hətta telefon zənglərinə cavab verir. Siz onu necə eləyə bilirsiniz, o xarakter dəyişikliyini? Biraz söhbət eləyərik. İnşallah siz dəyişir, möhtəşəm dəyişirsiniz. Artıq qorxutmağa başladı. Mən ola bilər, yəni hətta nifrətə də səbəb ola bilərəm. Yəni ki, o bu qız nə yaman getdi. Belə reaksiyalar da ala bilərəm. Amma mən hər şeyə özümü hazırlamışam. O da xahiş edirəm, o dəyişiklikdən sonra birinci bizim verişimizə gəlin. Nətər olacaq o dəyişiklik inşallah. Ola bilər ki, mən ümumiyyətlə efirlərə çıxmayım. Bu ancaq yalnız sosial və internetdə qalsın. Çox bizi maraqlandırır. İntriqalı bir söhbət. Ki hətta heç müsahibələr də olmaya da bilər. Biraz ona görə deyirəm ki, yəni kardinal olaraq bildiyiniz, gördüyünüz xəyalə manaflı
tam 100 dərəcə, 180 dərəcə, nə qədər o ən sonuncu dərəcəyə qədər dəyişə bilər. İnşallah Xəyali xanım gözləyir. Və bilirəm ki, sizin sevginiz mənə azalmayacaq. Yəni natur olaraq mən buyam, amma o lazımdır. Yəqin ki, o sizin seçiminizdir. Məryəm xanım, mən öz ənənəvi planlarımdan danışmaq istəyərdim. O məni biraz qorxutdu. Hal-hazırda çox çalışıram ki, bir uşaq verilişi layihəmi həyata keçirdim. Düzdür, özüm orada yalnız ideya müəllifi kimi, ssenari müəllifi kimi ola bilərəm. Çox maraqlı bir uşaq proyekti hazırlayıram. Çünki çox ehtiyac var. Uşaqların demək olar ki, verilişləri yox dərəcəsindədir. İki sosial proyektim var. Mövzuları çox maraqlıdır, aktualdır. Çox hissi, insani bir mövzulardır. Həqiqətən də açılamağın mənası yoxdur, çünki iş görürük, bu işin üzərində də ciddi yəni addımlar atılır. Ona görə nəticəsini təqdim etmək istəyəcəm və sizi də bundan xəbərdar eləyəcəm. Və arzulara gəldikcə isə çox istəyərdim Canbala adlı Uşaq Estrada Teatrının açılışını edə bilim və böyük bir professional, yüksək səviyyəli kino production düşünürəm. Gələcəkdə mənə kömək eləyənlər olsalar, yüksək səviyyəli bir iş görmək istəyirəm ki, və burada sizin kimi gözəl istedadlı insanlar, rejissorlar, ssenaristlər, aktyorlar, nəm texniki heyət yığırsın və Azərbaycan kinosunu musiqilərində özüm də iştirak eləyəcəm və bir çox işlərində özüm də iştirak eləyəcəm. Azərbaycan kinosunu inkişaf elətdirək ki, heç kim bilməsin ki, Azərbaycan kinosu batıb gedir. Mən çox böyük sevgilərlə bunu etməyə çalışacağım, istəyirəm. İnşallah Məryəm xanım, inşallah Allah sizin bütün istəklərinizi yerinə yetirsin. Amin. Xəyali xanım, sizin də yeni proyektlər, yeni proyektlərdə görüşək inşallah. Və Xəyali xanımın ifası ilə biz ayrılacağıq. Sizinlə Xəyali xanım, Məryəm xanım, amma yenidən inşallah görüşəcəyik bu studiyada. Buyurun Xəyali xanım. Təşəkkür edirik ki, dəvət etdiniz. Çox sağ olun. Xoş gəldiniz sizinlə ünsiyyət qurmaq. Çox sağ olun. Çox minnətdarım. Buyurun Xəyali xanım.